Xüsusən elektronika avadanlıqların satışı zamanı nisiyət satışla nağd satış arasında qiymət fərqlərinin olduğunu diqqətimizi cəlb edir. Nağd alışsa daha aşağı qiymətin göstərildiyi və ya nisiyyə satıldığı zamanı hesablanan faizlərin gizlədilməsi, təhrif olunması, əslində nağd satışlar, nisiyyə satışın eyni qiymətdəki təsiratını formalaşdıraraq sahibkarlar bəzən məhsulların satışına həyata keçirirlər. Bu ciddi qanun pozuntusudur. Nağd satışda qiymət endirimi adı ilə deyil, məhsulun qiyməti üzərində olmalıdır. Əgər hər hansı kampaniya həyata keçirilirsə, kampaniyanın şərtləri elan olmalıdır. Nağd satışda endirim adının adı ilə məhsulun qiymətinin təhrif olunması bu bir növdə istehlakçıların qiymətdə aldadılması deməkdir. Mülki məcəllənin 600-cü maddəsində də qeyd olunub ki, nisbi satış nağd qiymət əsas götürülməklə həyata keçirilməlidir. Əgər nisbi satışda əlavə olaraq faizlər müəyyən edilibsə, Bu faizlər də dəqiq rəqəmlərdə ifadə olunmalıdır. Sahibkarlara e, müraciət edərək bildirir ki, mütləq məhsulun üzərində onun satış qiymətini dəqiq göstərmək lazımdır. Aylıq hissələrə bölməklə satış zamanı qiymət fərqləri, komissiyada əgər əlavə ödəniş e, tələbləri nəzərdə tutulmuşdursa, bu hallarla əlaqədar da dəqiq istehlakçılara məlumat verilməlidir. Bu şərtlər dəqiq şəkildə İstehlakçıya bəyan edilməlidir. Nağd alışda endirim və bu kimi qiymətdə aldadılmaqla istehlakçıların çaşdırılması, aldadılması sahibkarların inzibati və ya cinayət məsuliyyətinin yaranmasına səbəb olur.